Azərbaycan şərabları Çində alkoqollu içkilər sahəsində ən nüfuzlu beynəlxalq sərgi hesab edilən 104-cü Çin Beynəlxalq Qida və İçkilər Sərgisində nümayiş etdirilir. İqtisadiyyat Nazirliyinin dəstəyi, Aspromo və Azərbaycanın Çindəki ticaret nümayəndəliyinin birgə təşkilatçılığı ilə Çendu şəhərində ölkəmizin 13 aparıcı şirkətinin şərab və digər alkoqollu içkiləri Made in Azərbaycan Vahid Ölkə stendində təqdim olunur. Sərgi çərçivəsində Azərbaycanın rəqabət qabiliyyətli məhsullarının ixracının artırılmasına dair müzakirələr aparılır. Potensial müştərilərlə görüşlər keçirilir. Çendu sərgisi Çində ən uzun tarixə malik, ən böyük və ən nüfuzlu alkoqollu içkilər üzrə beynəlxalq tədbir hesab olunur. Sərgi şərab istehsalçıları, idxalçıları və distribütörləri üçün səmərəli ticaret platforması olmaqla, xüsusən xarici məhsulların Çində tanıdılması və satışının təşviqi üçün böyük əhəmiyyət daşıyır. Çində qida və içkilər sahəsində peşəkar tədbir olan bu sərgi 1955-ci ildən bəri ildə 2 dəfə keçirilir. Ümumi ekspozisiya sahəsi 100.000 kvadratmetr olan və 3.000 şirkətin məhsulunu nümayiş olunduğu bu dəfəki sərgini təxminən 150.000 peşəkar alıcının ziyarət edəcəyi gözlənilir. Bu sərgidən əvvəl Çendu şəhərində aprelin 3-dən 6-sına dək Azərbaycanın şərab və digər alkoqollu içkiləri 2021 Spring Taiwan beynəlxalq sərgisində də nümayiş olunub. Biz Azərbaycan şərablarının ixalına təzə başlamışıq. Hesab edirik ki, bu sərgi Çin istehlakçılarının Azərbaycan məhsulları haqqında fikrini öyrənməyə imkan verəcək. Müxtəlif tədbirlər, o cümlədən təqdimat və dequstasiyalar vasitəsilə Azərbaycan şərablarını daha çox tanıtmağı düşünürük. Çin istehlakçılarına Azərbaycan məhsulları, xüsusən də şərabları, nar şirələri və nar şərabları tanışdı. Azərbaycan məhsullarının idxalı ilə məşğul olan bir şirkət kimi Azərbaycan məhsullarının Çinin media məkanında və digər kanallar vasitəsilə tanıdılmasını planlaşdırırıq. Biz Azərbaycanın 3 müəssisəsinin məhsullarının Çinə idxalı ilə bağlı danışıqlar aparırıq. Danışıqlarımız demək olar ki, başa çatmaq üzrədir. Bizim Çində əməkdaşlıq etdiyimiz çoxlu şirkət var və bu bizə Azərbaycan məhsullarını daha geniş platformalarda tanıtmağa imkan verəcək. Biz hətta Azərbaycan ticarət evini açmağı da planlaşdırırıq. Qeyd edək ki, Made in Azərbaycan brendi ilə istehsal olunan milli məhsulların Çinə ixracının genişləndirilməsi məqsədilə geniş miqyaslı tədbirlər həyata keçirilir. Bura Çinin müxtəlif şəhərlərində Azərbaycanın ticarət evlərinin açılması, Çində təşkil olunan sərgilərdə iştirak, Çinin marketlər şəbəkəsində Azərbaycan məhsullarının satışının təşkili daxildir. Sərgilərdə mütəmadi iştirak Azərbaycan məhsullarının Çin bazarında təşviq mexanizmində vacib rol oynayır. Keçən il pandemiyanın yaratdığı çətinliklərə baxmayaraq, Azərbaycan Vahid Ölkə stendi ilə Çində 4 sərgidə iştirak edib. Bu, Azərbaycan şirkətlərinin öz öhdəliklərini yerinə yetirməyə hazır olduqlarını və Çin bazarında maraqlı olduqlarını göstərir.